Ağdam'da görünməmiş hadisə baş verir. Fevralın 27-sində səhər şəhər sakinləri yuxudan duran kimi divarlara və işıq dirəklərinə vurulmuş vərəqələr görürlər. Vərəqə də nə vərəqə? Antisovet vərəqələr. 80-ci ildə. Elə həmin gün hüquq mühafizə orqanları hadisə yerinə baxış keçirir. Şəhərin 28 aprel və Bünyad Sərdarov küçələrindəki teleqraf dirəklərinə yapışdırılmış vərəqələr sübut kimi götürülür. Vərəqədə deyilirdi, hər insanın mənli olmalıdır, mübarizə etməlidir. Təşkilat SEBİN sizə hər tərəfli kömək edəcəkdir. Hökumətə qarşı amansız olun. Millətçilər, o quduz köpəkləri öldürün, evlərini yandırın. Elə bilməyin, məhkəmə öz başına yanıb. Mətnə diqqət. Elə bilməyin, məhkəmə öz başına yanıb. Məsələ ondadır ki, hələ dekabrın 11-dən 12-sinə keçən gecə Ağdam rayon xalq məhkəməsi yanmışdı. Yanğının qısa qapanma nəticəsində baş verdiyi qənaətinə gəlinmiş və cinayət işi açılmamışdı. İndi isə sürpriz. Məhkəmə binası elə-belə yanmıyor. Başqa bir küçədə fərqli məzmunlu vərəq aşkarlanır. Xalq bilsin, sosialist cəmiyyəti belə bir prinsip üzərində qurulmuşdur. Sən başqasını soyursan, ya da başqası səni soyur. Artıq belə bir quruluşda çürümə əmələ gəlmişdir. Xalqın böyük bir qismi aclıq çəkir. Təlatümlü gənclər təşkilatı yaranmış və get-gedə güclənir. Başqa bir vərəqədə daha sərt çağırış. Ata və analar, bacı və qardaşlar, artıq mübarizə vaxtı çatmışdır. Gələcək nəslin xoşbəxt olması üçün hamı bir nəfər kimi mübarizəyə qoşulmalıdır. Kimdir axı bu xalqı dırnaqarası ağ günə çıxarmaq istəyən? Onu aprelin 28-də tapırlar. 1957-ci ildə anadan olmuş Ağdam şəhər sakini Nuraddin Əliyev. İstintak zamanı törətdiyi cinayətləri etiraf edir. Deyir ki, ilk dəfə 1974-cü ildə 17 yaşımda Stepanakert Xalq Məhkəməsinin hökmü ilə 3 il azadlıqdan məhrum olunmuşdum. Həbsxanada gördüm ki, burada pulu olan adamlara hər cür güzəşt var. Bu, məni əsəbləşdirirdi. Qərar aldım ki, çıxanda milisə qarşı mübarizə aparım. Əvvəlcə, Sabesin binasını yandırmaq istədim. Sonra yadıma düşdü ki, pensiyaçıların sənədləri yanacaq, pensiya ala bilməyəcəklər. Sonra xatırladım ki, məhkəmədə çox vaxt günahsız adamlara cəza verirlər. Ona görə məhkəmə binasını yandırdım. Əvvəlcədən hazırladığım benzin dolu qabla gecə binaya girdim, yandırdım. Antisovet vərəqələr yaymasını isə haqsızlıqla mübarizə aparmaq, sosializm quruluşunu dəyişmək arzusu ilə izah edir. Ali məhkəmənin qapalı keçirilən iclasında Nuraddin Əliyev 3 il sürgün edilməklə 10 il müddətinə azadlıqdan məhrum olunur. Hökum bu sözlərlə bitirdi. Hökum qətidir, kasasiya şikayəti və protest vermək olmaz. 1980-ci ildən danışırıq.